Harda bəhsə düşsə aşıq olanlar, gərək münasibət kölgələnməsin. Heç kəs öz özündən edib tərəddüd, bədgüman olmasın, bəlkələnməsin. Baharın fəslində yeləsən kimi coşub dalğalanır, yellənir zəmi. Mühit bir dəryadır sənətkar cəmi. Mümkünmü zəmlər silçələnməsin? O kəs ki, şair əldə inamsız, o kəs ki, yanpörtü keçir salamsız. Onun ki sözü qırt, dilin nizamsız, ellər məclisində təkələnməsin. Aşık qıfılı bəndə deyib təkbətək rəqibi külbədən keçirsin gərək. Yoxsa ki yuxuda sayqlayan tək kəlmələr dilində kəkələnməsin. Sənətin sirləri görünəsə mindir. Açacaq özünə kim ki əmindir. Ustadan naşısan demək çətindir. Sənətkar özündən ləkələnməsin. Mənim əzizlərim, Aşık sənəti pirdi, ləldir, cəvahırdır, dürdür. Ondan baş açmaq olmur. Baştan ayağa can sirdir. Aşık sənəti sirdir. Ona görə ki, aşıqlıq adəmdən ictiad olubdur. Ol adam atanın nəvəsiyəm mən. Yəni bunu böyük sənətkarımız, ustadımız Mollacma deyib. Aşık sözü, yəni Son istifadə olunan termindir. İlk öncə aşığa dədə deyiblər, yanşaq deyiblər, sayacı deyiblər, varsaq deyiblər və müasir dövrdə aşıq kimi ustadlara, aşıqlara müraciət eləyirlər. Aşıqlıq sənəti, yəni Azərbaycan da bir neçə qollara ayrılır. Hamısı bizim üçün doğmadır, əzizdir. Elə təsəvvür eləyin ki, kökü yerin 7 qatına işleyen bir palı dağacıdır əsirləri görmüş, qərinələri görmüş. O qolların biri Gəncəbasardı, biri Borçalıdır, biri Təbriz qoludur. Ən iri miqyaslı aşıq mühitlərindən də biri Şirvan aşıq mühitidir. Yəni başqa aşıq mühitlərindən, başqa aşıq məktəblərindən fərqli olaraq Şirvan aşıqlığında ansambl şəklindədir. Yəni aşığın ətrafında aşığı müşayiət ediyən balabancsı İkinci balabançı dəmçəş, zərb alətləri, nağara, qoşanağara, yəni keçmiş vaxtda qoşanağara dəf. Bu şəkildə Şirvan aşıqlığı mövcud olub. Məclislərə ayaq açıblar. Yəni bu ənənə bu gün də yaşamaqdadır. Və Şirvanda dövlətçilik olub, min ildən artıq dövlətçilik tarixi olub. Yəni tək sazla şahın sarayında Sənəti tərənnüm eləmək biraz müşkül iş idi. Ona görə də Şirvan aşıqlığında, Şirvan aşıq məktəbində xanəndə yaradıcılığı aşıq sənəti ilə qoşa qanad kimi inkişaf edir. Yəni bütün Şirvan aşıq mühitünün sənətkarları aşıq ifaları ilə, aşıq havacatları ilə baş həm muğam yollarında dürüst bilirlər. Çünki o vaxtı şahlığa, saraya məhsədlər, sazəndələr, xanəndələr, aşıqlar da dəvət olunurdu. Bir-birinin biliyin, sənətin əks eliyirdilər. Və aşıqlardan, ustadlardan qalma belə bir yadigar var ki, aşıqlar "Bismillah" deyib məclisə başlayarkən qərb aşıq mühitindən fərqli olaraq qərb aşıq mühitində təcrislə ustadlar məclisə başlayır, amma Şirvanda peşirovlarla başlayırlar. Peşirovda məclisə giriş, müqəddimə, başlanğıc deməyidi. Yəni Peşirovda sənətkar, aşıq öz səsinin elə bil ki, yox olur. Zil maqamların, orta maqamların beləliklə mədlisə başlayır və üç ustadnamədir. Ustadnamənin biri Quranla, Allahın varlığı ilə bağlıdır. Nümunə üçün. Allahın dediyin ağlı Məhəmməd xəbər verdi. Osman yazdı Quranı. Xatəmül Ənbiya nuru mübəvvət əhd-i Quran etdi biz müsəlmanı. Min qanun kəşf etsə bəşər dünyası Quranda çalınıb haqqın mayası. Budur bir ayənin şərhi, mənası deyir yandır nəfsi, öldür şeytanı. Belə buyurur ki ay ətul Quran nəfsi ilə çorlayır insanı şeytan. Nəfistən odalsa fitnə, fəsad, qan hansı təbəb tapar ona dərmanı? Əşrəfül Ənbiya Rəsul Əkrəm bir yarpaq kağıza çalmamış qələm. 30 cüz Qur'an'ı ezber edirdim. 70 min aləmdə uzatdı onu. Əhməd Qur'an'dadır ədli ədalət, ünayət, inayat, məhr-məhəbbət, ustadlara rəhmət, şeytana lənət. Qur'andan müqəddəs bir qanun hanı. Ustadlar ustadnamələr məclisimizə dad verir belə deyir ustadlar. Yəni ustadnamələr eşidənlərə dad verir. Biz də bir neçə qatar ustadnamə deyək, bizi eşidənlərə dad olsun, çönürləri şad olsun. İkinci ustadnamə öyüd, nəsihətlə bağlıdır. Məsəl ataq, ana sağcan saymayan övladdır. Öləndə hörmətin başına dəysin. Cənazə başında qoparıb fəryad, həşri qiyamətin başına dəysin. Atağını, anağını sağ vaxtı istə. Mədlində olsun eldə, məclisdə Öləndə pul töküb qəbrinin üstə verdiyin zinətin başına dəysin. Atadır, anadır varlığın canı. Onlarsız törüyüb yetişən hanı, şah olsan ziyarət etməsən onu taxt-səltənətin başına dəysin. Əhməd canz nəsilə əilə vasiyyət, diriyə hörmət var, ölüyə rəhmət. Atana zülm etsən, anana nifrət, şiirli qismətin başına dəysin. Üçüncü ustadnama, yani hər bir sənətkar öz dövrün tərənnümünü elleyen, yani ustadnamələrdən istifadə etməlidir. Ümumiyyətlə bütün dünyanı gəzəsən, qarış-qarış bizim aşıq musiqisinə bərabər, bizim Azərbaycan muğamlarına bərabər ikinci bir musiqi dili, söz dili tapmaq qeyri-mümkündür. Vasitsən aşıq sənətində Bu dilə də, bu poeziyamızda zənginləşdirən aşıq poeziyasıdır. Heç bir xalqda dil tərpətməz, dodaq dəyməz yoxdur. Bu Azərbaycan aşıq poeziyasına xasdır. Məsələn, bax fikir verin, dodaqlar bir-birinə dəymir. Yenə süzdü, axdı ala gözləri. Saldın aşıqını nə hala yar, ayar. Qırdın ürəyini, aldın canını. Çıxartdın köksündən yara-yara. Yar Özün dırdanəsən, adın incidir. Dəhanın gönsədir, dişin incidir. Sənə baxsa görərsən nə incidir. Sənə dəysə görərsən nə incidir. Köhnə yaralardan təzə yara yar. Aşsal sənə aşiqinə yara sən. Əl çəkişərdən xeyir işə yarasən. Urçaq olsan Aşık Əhməd yara sən bir Əhməd. Yəni müəllif öz adını çəkməli idi məhərbətdə. Yəni Əhməd adında dodaq dəyəri bir-birinə urzaq olsan aşıq Əhməd yara sən görəndir nə yaraşır yara yar. Yəni var bəzən saz ifaçılığı ilə aşıq dədə əsgərimiz böyük bir yəni təəlim böyük bir ustadnama qoyub gedib ki, aşıq olub diyar-diyar gezən əzəl başdan pürk amalı gərəkdir. Oturub durmaqda ədəbin bilə mənərfət elmindən dolu gələkdir. Aşıq gərək dolu olsun, zəngin olsun, yaxşı saz çalması, rəqs eləməsi, dastan bilməsi, sözücü, şeirücü, davranışı, xalqla, elə, məclislərlə naməhrəm olması, bunlar hamısı vacib şərt sayılır. Bəzən görürsən solo saz ifaçılarına aşıq demək bu yəni bunu qəbul etmək düzgün sayılmır. Aşıqlıq sənəti Azərbaycan xalqının mədəni həyatında yer tutan görkəmli bir sənətdir. Nəcig ənənələri, ənənələri həyatı qüvvəyə malik olan bu sənət indiki dövrdə də estetik tərbiyə vasitəsidir. Təsadüfül deyildir ki, onlara şifa xalq ədəbiyatının təbliğatçısı deyirlər. Sına dəftər aşıqlar uzun illərdən bəridir ki, xalq dastanların, xalq mahnılarının yaşatmış, yaratmış, hal-hazırda da yaşadırlar. Xalqı ilə qaneyv qarışan aşıq o xalqın ağsaqqalına çevrilir. Onun dediyi müdrüc sözlər indi üçün düzgün göstərən güzgü, gələcəkdə tarix olur. Yəni bu əlamətləri, bu xüsusiyyətləri sənətə gələnlər qorumalıdır. Yəni ustadlıq Ananaları, Ustad Şilləsi, bunlar hamısı keçmişimizdən, bizim yəni Şirvandə aşıqlıq sənəti 16-cı əsirdən boy verir. İlk nümayəndəsi də Aşıq Dostu Şirvani, Aşıq Rəhşan. Ondan sonra ən yaxaran kəndi böyük bir ensiklopediyası olub aşıq sənətinin. Orda Aşıq Xəlil, Aşıq İbrahim, yəni onun adı ilə bağlı havazad da var, İbrahimi Peşiro. Sadrəddin, Nurəddin və Aşık İbrahimlən sənəətini əksiləyib, aşıqlıq sənətinin sirlərinə yiyələnən Mirzə Bilal, yəni Mirzə Ələkbər Sabirlən bir dövrdə yaşayıb. Böyük şairimiz Seydəzəm Şirvanının sevimli şagirdlərindən olublar. Muğam sənətində sirrləri Mirzə Məhəmmədəsəndən əksiləyir. Yəni qoşa qanad kimi həm muğam sənəti, eyni zamanda aşıq sənətində də oşa qanad kimi Şirvanda inçaf elib. Yəni bu gündə o ənənə davam eləməy idi. İstər aşıq olsun, istər şair olsun, elin içinə getdisə, elin dilində dilləndisə, el ona bərəcə Allah dedisə, o sənətkarə, o aşığa zəval yoxdur. Oydu ki, bu məqamda Allah ruhun şad eləsin. Zəlmxan Yaqub bir divanəsi var deyir. Şair qardaş, elə yaz ki, söhbətinə, sözünə Sənətkarın sazındakı tel bərekə Allah desin. Xalq qucaldar sənətkarı, xalq üçün yanmaq yerək. Belə yan ki, atəşinə kül bərekə Allah desin. Mən şairəm deyən kəsin ürəyi gözdən gərək. Ağır olsun inciməsi hər quru sözdən gərək. Qiymətini el içində salmasın gözdən gərək. Yeriyəndə arxasınca el bərekə Allah desin. Ağiz Ələmxan dərya olsan havalanma dedamladan azam mən. Gəl özündən dəm vurma ki yayam, qışam, yazam mən. Tel olmamı söyləmə ki bir sədəflı sazam mən. Bu gedişə dodağı gülsün, dil bərekə Allah desin. Yəni xoşbəxt o sənət yardı ki elin, xalqın bərekə Allahın qazana bilər. Biz sənətçilər də, yəni bu sənətin bütün sirrlərinin bir-biri bütün incəliklər nə qədər gənc nəsillərimizə çatdırmaqda, yeni gələn səslərə ötürməkdə özümüzə borc bilirik.